Şabranın Ağalıq kəndində güclü yanğın baş verib. Kənd ərazisindəki biçilmiş əkin sahəsindən başlayan yanğının miqyası qısa zamanda genişlənib və yaxınlıqdakı meşəlik əraziyə yayılıb. Meşə massivinə düşən yanğın yaxınlıqda olan kənd üçün bir sıra təhlükə yaratmaqdadır. Meşəlik ərazidə yerləşən Şadlıq Sarayı, kafe və restoranlarda olan şəxslər təxliyə edilib. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Şabran Dövlət Yanğında Mühafizə hissəsinin və ətraf rayonların avtomobilli və canlı qüvvəsi cəlb olunub. Güclü külək səbəbindən yanğının qarşısını almaq hələ ki mümkün olmayıb. Hadisə səbəbindən meşəlik ərazidən keçən Gəndob-Yalama magistral yolu bağlanıb.